Ötən əsrlərdə musiqi dinləmək adi kasıb insanlara nəsib deyildi. Musiqi dinləməyə, ballarda rəqs etməyə yalnız varlı insanlar qadir idilər. Çünki bu hamısı çox bahaydı. Və musiqi dinləmək üçün böyük orkestrlər dəvət olunurdu. Bu orkestrlərin tərkibində çox zaman hərbiçilər ifa edirdi. Ümumiyyətlə, o əsrlərdə hərbiçilərə çox böyük hörmətlə yanaşırdılar və hərbi orkestrlərin xüsusi yeri vardı. Əsrlər keçdi və bugünkü günümüzdə musiqini biz hər an müxtəlif üsullarla dinləyə bilərik. Lakin buna baxmayaraq, hərbi orkestrlərin bugün də yeri var. Caz saatımızın qonağı Heydər Əliyev adına Ali Hərbi Məktəbin orkestridir. Mən Arif Əliyev, hamınızı caz saatında salamlayıram. Hər il 28 may Azərbaycanda böyük bir bayramdır. 28 may Respublika günüdür. Və biz də belə bir qərara gəldik ki, elə bu bayramla, bu günlə bağlı olaraq verilişimizi təntənəli sürətdə keçirək. Baxmayaraq ki, verilişimiz adı caz saatində cazdan söhbət gedir, lakin cazla Respublika gününə müəyyən bir əlaqə yaradaraq biz bu verilişi sizin üçün yaratmağa çalışmışıq. Və bununla bağlı olaraq mən sizə iki şəxsi təqdim etmək istəyərəm. Yəni, bugün burada bizim studiyamızda Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbin orkestrinin kollektivi burayı toplaşmışdır. Bu orkestr rəhbərliyi edən iki şəxs də burada əyləşiblər. Orkestrin rəisi, hərbi dirijor mayor Faris Məmmədzadə və rəis muavini hərbi dirijor leytinant Müşfiq Sultanovdur. Hər ikinizi görməkdən çox şadım. Ümumiyyətlə, bu orkestr haqda söhbət etmək istəyərdir. Yəni, orkestr bildiyimə görə müxtəlif kompozisiyalar ifa edir. Yəni, repertuara müxtəlif janrlardan kompozisiyalar daxildir. Və gəlin elə buradan başlayaq. Nədir seçilir və bu kompozisiyalar haralarda ifa olunur? Əsas bizim orkestrin fəaliyyəti xüsusilə hərbi ritüallardan başlayır. Hərbi ritüallar orkestrin fəaliyyətinin əsasını təşkil edir. Bəli. Amma ümumilikdə bütün, demək olar ki, Azərbaycanın bütün bayram günləri orkestr ifalar təşkil olunur, müxtəlif parklarda ifalar təşkil olunur. Həm də idman tədbirlərində biz fəaliyyət göstəririk, konsert proqramlarına çıxış edirik, müxtəlif konsert proqramlarına. Bir də bizim repertuarımız hərbi orkestr bir tək marşların ifası ilə yekunlaşmır. Yəni, tək hərbi ritualla yox. Biz həm estrada, həm klasik, həm caz musiqisi ifa edirik müxtəlif janrlarda və çalışırıq ki, ifa elədiyimiz əsərlər repertuarı kütləyə çatdıraq. Çünki bizim işimiz həm də mənəvi-psixoloji hazırlığı artırmaq. Biz Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbini orkestriyik. Orada biz bilirsiniz ki, biz gələcəyin zabitlərini hazırlayırıq. Gələcəyin zabitləri hərbi biliklərlə yanaşı, onlar gələcəkdə mütəxəssis olaraq, həm də bir insan olaraq cəmiyyətə atılacaqlar və bir onların mədəniyyətinin və həmən o mədəni inkişafının gələcəkdə bir insan kimi, fərd kimi inkişafında istəyirik ki, öz tövbəmizi verək və onlara müxtəlif stil deyək ki, musiqi, klasik, caz, estrada musiqiləri təqdim edərək onların həm də mənəvi zövqünü formalaşdırmağa çalışırıq. Bu çox gözəldir. Bəs bu seçilən repertuara daxil olan kompozisiyalar kim tərəfindən seçilir və bu necə başlayır? Bu, məni daim maraqlandıran belə bir haldır, yəni mən hər bir qonaqla söhbət edərkən, çünki mənə çox maraqlıdır, yəni kompozisiyalar çoxdur. Bəli. Nəyəsə əsaslanaraq bu seçim baş tutur? Sizdə bu necədir? Bizdə bilinən hər hansı, deyək ki, məsələn, repertuar var. Konkretləşdirilmiş repertuar var, məsələn, sıra repertuarı bilinir. Çünki o, hər bir ritual uyğundur, konkret marşlar var ki, bunlar ifa olunmalıdır. Amma klasik, estrada və caz repertuarı özümüz tərəfimizdən seçilir. Yəni, öz, deyək ki, bəyəndiyimiz, populyar olan hansısa bir əsərlər və yaxud da, deyək ki, Azərbaycanda populyar
daha çox ifa olan əsərləri seçirik. Bir də əlbəttə ki, arxiv xidmətimiz var. Bizim arxiv xidmətində bizə verilən təyin olunmuş proqram əsasında öz repertuarımızı onu təşkil edirik. Thank you.
hallar baş veribmi hələ bu günə də ki, yəni siz hər hansı bir götürək, klassik bir əsəri və yaxud caz əsərini və yaxud estrada bir əsərini, yəni xalq əsərini, lakin marş formasında ifa etmişsiniz. Yəni düşünüldüyü kimi yox, hərbi marş formasında olub. Belə ümumilikdə, yəni biz indi yəqin ki, caz haqqında da danışacağıq. Mən rektay, məsələn, cazın bünövrəsi əslində marşdır. Yəni, əslində qalsa, hə, yəni, əslində, ritmik əsasına baxsa, bəli, bəli, bəli. Yəni, əsas olaraq marşdan yaranıb. Rektaymin özümün yaranma janrı da marşdan yaranma yazılıblar. Ümumilikdə bütün hamısı marş obrazı ola bilər. Bütün klasik əsərlərində, bütün əsərlərində. Amma biz əsasən Azərbaycan, məsələn, bəzi xalq mahnılarını, onları marş stili eləyirik. Amma belə, yəni biz hələ yəni klasik əsərlərdən xatırlamıram ki, hansısınsa yəni marş stilinə salaq. Amma ümumilikdə yəni ritmik olaraq biraz marşın tempinə salsaq, məncə alınar, bizdə də o alınar. İnşallah. Yaxşı deyədi, yaxşı fikirdir. Mənə şəxsən çox maraqlı olur onu eşitməyə. Yəni bir tamaşaçı, bir dinləyici kimi, çünki doğrudan çox maraqlıdır. Ümumiyyətlə orkestr haqqında danışsaq, yəni bir qədər tarixçəsinə baxsaq, yəni nə vaxt yarandı bu? Bizim orkestr, Ali Hərbi Məktəbinin orkestri ta Sovet vaxtından yaranıb. Məsələn, bizim məktəbin tarixi 1939-cu ildən yaranıb. Lakin Azərbaycan müstəqillikdən sonra, bəli. Həmin o orkestr davam edirdi, yoxsa eyni orkestr ştat olaraq, eyni parçalanmayıb və ştat olaraq Azərbaycan ştatına keçib və bu şəkildə orkestrin tarixi davam eləyib. Yəni, müstəqillik dövründən də artıq inkişaf gedir. O şəkildə inkişafı, deyək ki, o estafeti bir neçə ildir ki, artıq biz aparırıq. Amma ümumilikdə orkestrin tarixi əlbəttə ki, keçmiş Sovet dövrünə əsaslanır. Orkestrın tərkibi, kollektivi neçə nəfərdə ibarətdir və bir orkestrdirmi, yoxsa hərdən elə olur ki, məsəl üçün belə deyək də, yəni digər bir kollektivi var ki, yəni haradasa ola bilsin ki, əvəz etsin və yaxud iki yerdə keçirilən, məsəl üçün, müəyyən bir hallarda biri bir tərəfdə, biri digər tərəfdə ifa etsin. Belə olub, yəni belədir, yoxsa yox? Bu dəqiqə Ali Hərbi Məktəb məktəbin orkestri olaraq bir dənə orkestri fəaliyyət göstərir, fərd olaraq fəaliyyət göstərir. Sadəcə olaraq bizim ştat olaraq, bizim funksional olaraq vəzifəmiz biraz genişdir. Ona görə də bizim kollektiv olaraq 35 nəfərdən ibarətdir, 36 nəfər, 35 nəfərdən ibarətdir bizimlə daxil olmaqla. Və demək olar ki, yəni orkestrin ümumi ştatı bizim bütün o ritualları, fəaliyyətləri yerinə yetirməyə bir orkestr olaraq hazırdır. Yəni, ancaq bir dənə funksiyon olaraq bir dənə ritual yerinə yetirir. Yəni, bölünmürük və yaxud bizdən iki dənə yoxdur məktəbdə. Başa düşdüm, çox gözəl. Müşrik, sizinlə söhbət etmək istərdim. Yəni, siz də bu orkestrə rəhbərliyə edirsiniz və bu funksiyalar aranızda necə bölüşür? Yəni, rəisdən asılıdır, o rəis müəyyən partiyalar var ki, dirijorluq etmək üçün təqdim edir. Belə bölüşür. Ümumiyyətlə, dirijorun funksiyası çox tərəfli bir funksiyadır və bildiyimə görə deyəndə ki, bu hamı bəllidir. Hərbi orkestrlə bir tək haradasa durub dayanıb, yəni ifa etmirlər o cümlədən, marş formasında da bunu edirlər. Və o hallarda dirijor necə özünü aparmalıdır və necə rəhbərlik etməlidir? Yəni, sən sadəcə olaraq orkestrə uzun baxaraq dayana bilmirsən, bu necə baş verir bu? Belə baxanda, ümumi baxanda bütün hamısı bizim fəaliyyətdə nizamlanmalara əsasən, yəni bütün hər şey nizamlanmalara əsasən qurulur. Bizim işimiz bir tək ifa deyil, həm də göstərişdir. Yəni, bizim xaricində isə şovdur. Yəni, bizim işimiz həm də bu hərəkətlərlə bizdən kənarda duranlara həm özümüzün fəaliyyətimizi, ustalığımızı göstərmək, həm orkestrin ustalığını. Çünki bizim hər şeyimiz, hərəkətimiz, yerişimiz, dönüşlərimiz həm bütün bizi izləyənlər üçün nümunə olmalıdır. Ona görə çalışırıq ki, bizim o hərəkətlər, nizam-nəmələrə tam uyğun olsun, orkestrin hərəkəti olsun, dirijorların hərəkəti. Başqa dirijorlardan fərqli olaraq, əlbəttə ki, mülki dirijorlardan bizim biraz əl hərəkətlərimiz biraz daha sərtdir, yəni daha sərtdir, daha göstərişlidir. Çünki biraz marş, əsasən işimizin marş ifa eləmək olduğunu nəzərə alsaq,
və onun tempinin də 110-120 olduğunu nəzərə salsaq və bizim hərəkətlərimiz daha sərt görünüşlüdür, deyək də, biraz hərbiyə daha yatılmadır. Bəli, bəli. Bu şəkildə. Çox maraqlıdır. Və orkestrin, məsəl üçün, bu illər ərzində, fəaliyyətində, haralarda, mən demirəm, yəni hərbi ilə bağlı olan, qeyri-hərbi ilə bağlı olan, hansı bir mərasimlərdə, konsertlərdə, haralarda çıxışlar olub? Biz Bakı şəhərində keçirilən, ola bilər ki, hansısa dövlət səfirliklərinin tədbirlərində ora gedirik, onların həm himlərini ifa eləyirik, onların mahnılarını ifa eləyirik. Yəni, elə şeylər olur, məsəl üçün, Meksika səfirliyində getmişik, onların himlərini ifa eləmişik və bir neçə səfirlik. Və başqa, məsəl üçün, Qardaş Türk Respublikasının bayramlarında, onların tədbirlərində də iştirak edirik, eyni şəkildə onların da milli himlərini, maaşlarını ifa edirik. Olur, elə şeylər olur. Hər hansı bir, məsəl üçün, dövlətin himni öyrənərkən, yəni, orada sırf, yəni, orkestrin kollektivində olan, yəni, musiqiçilərlə siz onu, belə deyək, öyrənirsiniz, yoxsa haradasa kənardan, məsəl üçün, o ölkənin bir nümayəndəsi köməkliyi göstərir, belə bir hallar olur? Belə olub ki, məsəl üçün, biz öyrənmişik, biz artıq notla öyrənirik, əlbəttə ki, him öyrənilir və ola bilər ki, onlarda, məsəl üçün, əgər iki təkrardır və yaxud da hansısa bir hissəsi qısaldılmış şəkildədir, elə bir hadisə oldu ki, yəni, elə bir oldu ki, biz çağırdıq o nümayəndəni, qulaq astı və dedi ki, bu qədər ifa olmalıdır, bu hissə ifa olmalıdır sadəcə və yaxud da tam ifa olmalıdır, bax, elə bir şeylər oldu. Oldu. Amma ümumilikdə notaları götürürük biz, notlar bizə gəlir, verilir. Təbii ki, bəli, not əsasında öyrənilir, əzbərlənir və ifa olunur. Thank you.
hansı bir musiqiçi müasir zamanda yəni saz yazma edir? Çünki bu bir xeyli hasanlaşıb, yəni ötən illərə baxarkən orkestrin bir səs yazmaları olur, yəni bəli, biz mütəmadi olaraq hər il artıq planlamışıq, öz planımıza salmışıq ki, bəzi əsərlər repertuar olan, bəzi klassik, caz, estrada marşları biz bir il ərzində hazırlayırıq və bizə təyin olmuş vaxtda plana salırıq və onları səs yazma eləyirik orkestrin. Harda yazılır? Yəni hansı bir studiyada yoxsa elə? Yox, bizim özümüzün elə imkanlarımız, studiya imkanlarımız yoxdur. Biz yoxdur, xeyr, bizdə yoxdur. Müxtəlif televiziyalarda və yaxud studiyalarda, böyük studiyalarda gedib biz onu rəsmi şəkildə məktub yazırıq, o şəkildə gedib öz səs yazmamızı edirik. Bir qədər deyənə gərə qaydaq, siz bayaq dediniz ki, ümumiyyətlə, orkestrin funksiyalarına bilsin, bu şovdur, yəni tamaşaçılara da, ümumiyyətlə, ətrafda baxanlara nümayiş etmək lazım, yəni haradasa dönüşlər və bunları kim düşünür, yəni bunlar haradasa belə bir, onların da bir klasik forması var, yoxsa o da belə deyək, improvizə olaraq düşünülür, bu necə baş tutur? Yoxsa kiməsə, yəni gör-götür dünyasını, yəni baxıb haradansa Bizim əsas yetişməyimizdə, əlbəttə ki, bizim gənc dirijor olaraq yetişməyimizdə orkestr xidmət rəisi Profesor Azərbaycanın xalq artisti General Yusuf Axundzadənin böyük fəaliyyəti var, böyük rolu var bizim yetişməyimizdə. Biz demək olar ki, bütün hər şeyi bizim yetişməyimizdə onun xüsusi təsiri var və biz əsasən onun təhsili və yaxud da onun göstərişi ilə biz bu işi öyrənirik və o da artıq təlimat olaraq bəzi şeylər yazılıb bizim üçün ki, məsəl üçün, bu ritualda, məsəl üçün, dirijor orkestrə tərəf dönməlidir və yaxud da üz orkestrə dönməməlidir və bunlar hamısı hər şey yazılır, planlanır və ona uyğun da biz, həmən təlimata uyğun da biz işimizi, planımızı qururuq. Mən çox zaman şəxsən, yəni televiziyada görəndə, yəni hərbi orkestrləri müxtəlif alətlərlə bərabər olaraq belə bir çubuq formasını bir, o alət deməzdim mən ona. Onun funksiyası nədir, bax, mən bilmək istəyirdim, yəni. O dirijor çubuğundan gedmir, ha, söhbət, bildiniz, yəni, hərdən bax, belə bir... Tembir major demək istəyirsiniz, yoxsa? Bilmirəm nədir o, yəni, onu sizdə... Dirijorlarda olur o. Dirijorlarda olur o. Yox, dirijorlarda olan, yoxsa arxada olan? Yox, yox, arxada olan. Hə, arxada olan o simvoldur, orkestrlərin ümumi simvoldur. Ona rusca boncuq deyirlər ona. O orkestrlərdə, yəni, köhnə sovet orkestrlərdə də bir böyük orkestrlərdə olur. Yəni, deyək ki, qərəgə orkestrlərdə çox böyük, ştatı böyük olan orkestrlər. Bizdə, məsələn, bizim kimi kiçik orkestrlərdə olmur. Bir də sovet vaxtı hansı orkestr konkurslarda birinci yerlərə tuturulursa, həmin orkestrlərdə olurmuş, yəni biz elə, mən elə işitmişəm ki, olurmuş. O da simvoldur, orkestrin bir simvoldur. Yəni, keçmişdən qalan yəqin ki, bir atributdur. Ola bilər, atributdur. Bəli. Çünki yəni onun belə bir musiqidə belə bir funksiyası yoxdur. Yəni, mən dəfələrlə görmüşüm onu və elə fürsət düşərkən o sualı verdim sizə. Siz dediniz ki, yəni böyük orkestrlər və dediniz ki, yəni sizin orkestr bir o qədər də böyük deyil. Böyük orkestr deyəndə o neçə nəfərdə ibarət olan orkestrin nəzərdə? Bizim hal-hazırda 3, deyək ki, 3 sistemli orkestrimiz var. Biri çox böyük orkestrdir ki, onların şəxsiyyətinin sayı haradasa 100 nəfərə çatır, yəni böyük maştablı. Bir orta orkestrdir ki, bizim kimi 40 nəfərlik, 42 nəfərlik ştat olan orkestrdir. Bir də o kiçik alay orkestrlərdir ki, orada 21 nəfərlik ştatlar olur, kiçik ştatlar olur. Və bunlar da həmin o instrumentlərin sayına görə və yaxud da turbaların çeşidində görə fərqlənir bir-birinə. Böyük orkestr əlbəttə ki, səslənməsi, onların diapazon səslənməsi daha genişdir. Məsələn, deyək ki, hər hansı alətdə, məsələn, fleytadan orada 2 dənə fleyta var, 2 dənə pikola fleyta var, məsələn, böyük orkestrlərdə. Klanetlərin sayı, tutaq ki, orada bas klanet də var. Konsert sastav olaraq, heyət olaraq, konsert heyəti onların böyük olur. Hətta böyük orkestrlərdə estrada heyəti də olur. Yəni, bu növləri nəzərə alsa, bizim orkestr olaraq baxanda böyük həmən o. İnkişafına görə, müqyasına görə bizim orkestr daha kiçik.
Azərbaycanda neçə hərbi orkestr var hal-hazırda? Yəni sizinkindən başqa yəqin ki var başqalarda. Tam olaraq onun sayını biz deyə bilmərik və yəqin ki tam bilmirik, amma müxtəlif qoşun növlərində müxtəlif orkestrlər var. Fəaliyyət göstərir. Əlaqə saxlayırsınız onlarla? Əlbəttə, yaradıcılıq əlaqələri var. Bir-birinə əlaqələr var. Bütün qoşun növlərində demək olar ki orkestrlər var, böyük orkestrlər də var, kiçik orkestrlər də var və bir-birimizlə bütün orkestrlərlə, xüsusilə orkestr xidməti ilə bizim əlaqələrimiz var. Onlarla mütəmadə olaraq metodoloji toplantılar keçirilir. Onlar bizə not nümunələri göndərir ki, hansı notları ifa etmək lazımdır. Bu şəkildə qurulur. Hər hansı bir musiqi janrında, yəni hansı konkurslar, festivallar keçirilir. Belə bir hal baş verir mi Azərbaycanda ki, Azərbaycan hərbi orkestrlərin öz aralarında olub? Bəli, olub. Bir dəfə, 2000-ci ildə olub bu hadisə. Kim qalib gəlmişdir? 2000-ci ildə mən olmamışam orkestrdə, amma bu Ali Hərbi Məktəbinin orkestri qalib gəlib. Bəli. Artıq onda mən dirijor olmamışam, amma o orkestr qalib gəlib. Artıq neçə il dirijor edirsiniz? Mən artıq 14 ildir ki, dirijor kimi fəaliyyət göstərirəm. Yox, bu orkestr? Bu orkestrdə artıq 3 ildir. 3 il, siz düşünün. 2 il. Mən məsələ istəyirəm, sağ olun. Yəni, siz dirijor, həmçində musiqiçisiniz. Bəli. Biz sizinlə bu yaxınlarda, yəni başqa bir, belə deyək, saksafonçular kvartetində görüşdük. O da çox maraqlı idi və onda mən təəccüblədim ki, yəni, bir-birinə fərqli layihələr necə bir insan, məsəl üçün, özündə cəlb edib və hər bir şey, yəni, vaxt tapa bilir. Elə, onu da demək istərdim ki, yəni, onda da siz, yəni, çıxışınız bir musiqiçi kimi, o zaman dirijor kimi, bir musiqiçi kimi çox maraqlı idi. Və bu orkestrin tərkibində, yəni dirijorluqdan başqa bir musiqiçi kimi də fəaliyyət göstərirsiniz? Bizim, yəni, orkestr tərkibində əslində biz dirijoruq ikimiz, amma ikimiz də musiqiçiyik. Bəli, yox, mən demək istəyirəm ki, yəni ifa edirsiniz. İfa, əlbəttə ki, ifa edirik, solo ifalar olur orkestrindən və yaxud da hansısa bir nümunə görsətmək lazım olanda ifa olunur. Ümumilikdə nəfəsli musiqi aləti ifa eləyən musiqiçi həmişə özünü formada saxlamalıdır. Orkestrdə biz heç bir şeydən çəkinmədən və yaxud da onu utanmadan öz alətimizi rahat bir şəkildə ifa eləyirik. Mən saksofon ifa eləyirəm, truba ifaçısıdır müşfiq və lazım olan yerdə, lazım olan momentdə biz öz alətimizi ifa eləyirik. Bizim əsas, biz dirijor olsaq da bizim əsas içimizdən gələn musiqiçilikdir. Təbii ki, ifaçılıqdır, bəli. Yəni, dirijor da musiqiçilik, ifaçılıqdır. İfaçılıqdır, bəli. İfaçılıq bizim daxilimizdədir, əlbəttə ki. Yəni, o bizim artıq, mənim məsəl üçün 24 illik peşəmdir. Müşfiqin də ən azından bir 20 illik peşəsidir. Müşfiq, elə indi mən qeyd etdim ki, yəni, biz Farizlə bu yaxında digər bir layihədə görüşmüşdük. Siz də bu orkestrin hər hansı başqa bir layihədə çalışırsınız, yəni sırf bu orkestrin bağlıdır həyatınızda. Bizim fəaliyyətimiz, məsəl üçün, 2002-ci ildə Baku Big Band qurulmuşdu, o vaxtdan da biz də dirijor deyirdik. Müşfiq o vaxtda bərabər bir yerdə heyətdə ifa etmişik, 2002-ci ildə. Onda mən də dirijor deyildim Müşfiqdə. Yəni, müxtəlif layihələrdə biz görüşmüşük əslində, bütün musiqiçilər, nəfəsli musiqi fəaliyyənlər bir-birini yaxşı tanıyır və bu bilir. Amma sadəcə olaraq, hər həni funksional olaraq bir yol seçilir və o yolun içində əlbəttə ki, ifaçılıq da var, dirijorluq da var. Bunların vəhdəti məncə daha gözəl olur ikisi bir yerdə. 35 nəfərə rəhbərlik etmək nə qədər çətindir və yaxud çətin deyil? Ümumilikdə musiqiçilərlə işləmək, ümumilikdə çətinlikləri də var, asan cəhətləri də var. Onu nəzərə alsaq ki, hərbi orkestrdən söhbət. Hərbi orkestrdə, sizə əvvəldən dedim ki, onlar da rütbə daşıyır, məsəl üçün. Onlar da rütbəlidir, biz də rütbəlidir. Onlar da nizamnamələrlə hərbi xidmətə başladığı zaman and içirlər və öhdəlik götürürlər. Və bu öhdəliyə görə də ki, öz rəislərinə əlbəttə ki, sözsüz tabə söhbəti var ki, yəni əmirlərə sözsüz tabəlik var. Yəni bir balaca bizim hərbi orkestrin fəaliyyətində musiqiçilərin fəaliyyəti mülkü orkestrin musiqiçilərinə daha asandı. Daha, bəli. Yəni artıq bizim həmin o bəzi dəqiqələrdə həmin o hərbi deyilən ki, o sözsüz tabəsilik, öhdəlik əsas rol oynayır və orkestrdə əlbəttə ki, biz
ondan əvvəl qeyd etdiyim kimi ilk növbədə hərbi qulluqçuyuq. Sonra musiqiçilik gəlir. Ona görə sözsüz tabiçilik var, amma bəzi cəhətlərdə də bizim ruhlarımızın yaxın olan cəhətləri var, yəni musiqiçi olaraq. Onlar da musiqiçidir, biz də musiqiçi olduğumuz üçün biz bəzi yönlərdə bir-birimizə daha dəqiq və rahat başa düşürük. Bu yöndən elə olur ki, çox musiqiçilərlə bizim zövqlərimiz bir-birimiz üstünə düşür. Ona görə daha asanlıq gəlir və heç bəzi cəhətdən bəzi vaxtlarda deyək ki, o hərbiçiliyin və yaxud da o dərinliyin çox ehtiyacı olmur. Çünki problem yaşamırıq. Nəfər içində mən belə düşünürəm ki, yəni bütün musiqi janrlarını sevən yaqın ki, yoxdur. Yəni kimsə varkən cazı bəyənmir. Kimsə var ki, məsəl üçün klassik əsərləri bəyənmir. Ola bilər. Bu halda münasibət necə yaranır? Bilirsiniz dedim. Əsas repertuarı biz seçirik əlbəttə ki. Orkestrin rəhbərliyi seçir repertuarı. Tutaq ki, mən özüm saksofon ifaçısı olduğuna görə mənə caz musiqisi və estrada musiqisi mənim üçün daha yaxındır. Təbii. Yəni, mənim özümün başqa istiqamətim var. Amma tutaq ki, müşfiq seçdiyi repertuar biraz klasik yönümlüdür daha. Yəni, biz çalışırıq ki, onların ortaq məxrəzisini tapaq, tarazlayaq, tam olaraq tarazlayaq. Yəni, tam mən istəyirəm ancaq caz olsun, estrada olsun deyə bir şey eləmirik. Çalışırıq ki, planı elə quraq ki, olan repertuarımızda həm klasik əsərlər olsun, həm solo ifalar olsun əlbəttə ki, həm caz olsun, həm estrada olsun. Yəni, çalışırıq ki, bütün hər şeyi tarazlı şəkildə eləyək. Müşrik, Faridlə biz rejissorun birində kifayət qədər geniş danışdıq, yəni Farizin musiqiyə gəlməyə haqda. Lakin sizi mən açıq, yəni bugün ilk dəfədir görürəm yəni, öz həyatımda və tanışdığıma görə çox şadım. Elə sizdən də mən bilmək istəyirəm ki, siz necə musiqiyə gəldiniz?
çatdım. Və bu orkestr? Yox, bu orkestr yox, başqa bir orkestrə, musiqiçi şagird kimi. Gəlin, lap əvvəldən başlayalım, uşaqlıq vaxtlarından gəlin. Lap uşaqlıq vaxtlarından, Kürdəmi rayonundan, Şilyan kəndindən. Yəni, orkestrə, musiqiçi şagird kimi gəlmiş. Sonra musiqiçi şagird dövrü qutamda əskərliyə əskərdən, sonra müddətdən artıq hərbi qulluqçu. Belə konservatoriya, Bakı Musiqi Akademiyasını bitirəndən sonra orkestrəyəsinin köməkçi vəzifəsinə gəlmiş bura. Allah yaxşı. Faris, ümumiyyətlə, orkestrin bugününü görürük bir, maşallah, əladır. Gələcək planlar nədir? Yəni, inşallah, üzümüz nəyə doğru gedir, yəni, orkestr nəzərə alaraq? Biz mütəmad olaraq məşqlərimizi gələcək üçün qururuq, çalışırıq ki, Müdafiə Nazirliyinin bizə qarşına qoyan tələbləri, orkestr xidmət rəisinin qarşına qoyan tələbləri lazımınca yerinə yetirək. Birinci məqsədimiz budur. Xidmətimizdə tam şəkildə qurulmalıdır. İkinci olaraq, yaradıcılıq repertuarını genişləndirmək, əsərləri artırmaq və öz repertuarımızı zənginləşdirmək. Bizim əsas planlarımız budur. Yadıma gəlir ki, bir neçə il bundan öncə Bakıda çox maraqlı bir konsert keçdi. Bilmirəm, bəlkə də siz də orada var idiniz, yəni bir tamaşaçı kimi. O konsertdə Amerika Birləşmiş Ştatlarının hərbi dənizçilərinin orkestri, yəni Bakıya gəlmişdi. Çox maraqlı belə bir ifalar vardı. Sırf caz üslubunda. Onlar marşı ifa etmədilər, heç bir dənə də onlar cazı ifa edirdilər. Belə bir imkan varmı ki, yəni siz də müəyyən bir caz proqramı hazırlayaraq 11 ayrı bir konsert formasında təqdim edəsiniz tamaşaçılarına? Mənim özüm məsəl üçün planlaşdırırıq. Hətta mən öz fikrimi bildirmişəm ki, mən
biz caz festivalında iştirak eləmək istəyirik. Ha, yəni bu siz mənim sualımı qabaqladınız, bilirsiniz? Yəni mən növbət sualım oydu. İndi bizim yenə ifalarımızı siz gördünüz. Orada caz kompozisiyalar var ki, standart caz standart kompozisiyası olanlar var və onun əlavə də bir neçəsi də var ki, biz burada hal-hazırda ifa olunmadı. Mən istəyirəm əslində. Yəni istəyin yaxın qarşısına sədd qoyulmaz, amma gələcəkdə lazım olarsa və yaxud da bizi dəvət olunarsa biz caz festivalında iştirak eləmək istəyirik. Yəni biz həm ordunu, həm silahlı qüvvələri təmsil edirik, həm də nəfəsli orkestrin deyək qüdrətini, səsini göstərərik yəni. Çox gözəl. Mən həqiqətən yəni bax bu baş tutsa mən orada birinci tamaşaçı olacağam. Çox sağ ol. Və təbii ki, sizə mən uğurlar arzulayıram hər ikinizə və ümumiyyətlə sizin kollektivinizə. Bir tamaşaçı kimdir, bir aparıcı kimdir, bir dinləyici kimdir. Fariz bir də çəkilişdə öncə orada kulvarda söhbət edərkən məlum oldu ki, biz bu yaxınlarda gözəl bir konsertdə görüşməliyik, yəni üzümüzə gələn günlərdə. Və o cümlədən yeri gəlmiş gələ tamaşaçılar da oraya dəvət edirəm, çünki çox maraqlı bir konsertdir. Həmişə olduğu ki, mən Elçin Şirev yenə çox maraqlı bir proqram təqdim edəcək. Və proqramda Elçin Şirev və başqa Stefan Galland Belçikadan və Lili Mars Fransadan iştirak edəcəklər. İkinci, yəni, çox güclü bir bas gitar açısıdır və Bakıda artıq 3 dəfə olub, yəni 3 konsertin üçündə də olmuşam, çox maraqlı konsertlərdir. Onlar Muğam mərkəzində iyun ayının 7-sində saat 21:30-da başlamalıdır. Yəni biz sizinlə orada inşallah görüşəcəyik. Bu qədər. Əfsuslar olsun, lakin vaxtımız bu gün də bitdi. Lakin sizinlə biz həmişəlik yox, bir həftəlik sağollaşırıq. Növbəti verilişimizdə görüşərik inşallah. Salamat qalın.